Hörmətli şagirdlər, hər birinizi Pərviz müəllimin YouTube kanalından salamlayıram. Bu gün Dövlət İmtahan Mərkəzinin 3-cü qruplar üçün keçirdiyi sınaq imtahanında ədəbiyyat fənninin saldığı sualların izahına baxacağıq. Vaxt itirmədən başlayaq. 61-ci sualda deyir ki: "Şıltaq ləpələr" ifadəsində tərəflərin yeri dəyişilərək "Ləpələr şıltaqdır" şəklində olarsa hansı məcaz növü alınar? Şıltaq ləpələr Bilirik ki, epitetdir. Epitetdə də tərəflərin yerini dəyişdirdiydə bədii təsir vasitələrimizdən biri olub, təşbih yaranır. Ləpələr şıltaqdır. Ümumiyyətlə kimidir qoşmasını əlavə eləyə biliriksə, təşbih işlənmiş nümunə hesab olunur. 62-ci suala baxırıq. Krilovun ağac əsərinə aid uyğunluğu müəyyən eləyin kəndli və ilan obrazları ilə bağlı düşünülmədən verilən qərarın peşmanlığını yaşayır. Bu ağac obrazına aiddir. Heç birinə aidd deyil. A yenə yəni A olan bəndləri çıxıram. E və D bəndləri getdi. Niyyətə xeyrxaqlıq olsa da zərər verir. Bu kəndli obrazına aid xüsusiyyətdir. Heç kəsdən aslı olmadan yaşamaq istəyir. Yenə bu ağac obrazına aid xüsusiyyətdir. C olan bəndləri çıxıram vəziyyəti müdrikcisinə qiymətləndirir ilan obrazımız nitkində müəllif mövqeyini ifadə edir yenə də ilan obrazımız 1-ə b 2-yə d və e düzgün cavab v variantı 63-cü suala baxırıq füzulinin söz-qəzəlinə əsasən klasteri tamamlayın söz insanı əbədi yaşadır nişahın caha dəqiq dəyən oxdur belə bir fikir yoxdur əsərdə bir olan variantları çıxıram İnsanın dəyəri müəyyənləşdirir. Deyir ki, söz özündən miqdardırsa, sahibində həmin miqdar deyilir. 2 İki doğrudur. 2-ni götürürük. Dünya qəmlə zərər çəkə bilər, belə bir fikir yoxdur əsərdə. 3-ü də çıxırıq. Fikri gizlətmək üçündür. Bu da yanlış fikirdir. Könüllər alan gözəl kimidir. Bir nigari əmbərin xəttdir, deyir söz. 2 və 5 düzgün cavab, B variantı. Cavid və Cəfər Cəbbarlının yaradıcılığı üçün ortaq cəhətdə komediya janrına müraciət etməmələri. Elə düzgün cavab variantı. Növbəti suala baxaq. Cədvəl əsasında müəyyən ediyin Kərbəlayı zal arvadının məsləhətinə əməl eləyir. Yanlış fikirdir, amma doğrunun altında verilibdir. Birinci cavablardan çıxırıq. Kərbəlayı zal problemi yaradır. Doğru fikirdir. Mustafa Feyzulla problemin həllinə nail olur. Bəli, açır o çuvalları. Civalların içərisində bomboyuq qarquzun olduğunu sübut eləyir. 3 doğrudur. Kərbəylə azal üçün deyir ki, istəyinə nail olur. E, Xeyr, o istəyinə nail olmamışdı. Yanlışın altında verilibdi. Deməli, bu da doğrudur. 2, 3 və 4 A variantı. Növbəti suala baxaq. Təbriz məşrə əsasında klasteri tamamlayın. Şairin Təbrizə məhəbbəti qabarıq ifadə olunub. 1. Cənab Azərbaycanın taleyi ilə bağlı siyasi mətləblərdə öz əksini tapıb. Doğrudur. Oxucuları açıq şəkildə milli azadlıq uğrunda mübarizəyə səsləyir. Hər şeirdə ümumiyyətlə oxucuları hər hansısa bir mübarizəyə, istər fərqi yoxdur. Cənabla şimalın birləşməyinə bağlı mübarizə aparmağa səs dəyiş yoxdur. 2. İki, yanlışdır. İkinə cavablardan çıxıram. Ya dəllərə qarşı mübarizədə tökülən qanların hədər getməyəcəyi vurğulanır. Bu türkün dili şeiri ilə bağlı xüsusiyyətdir. 3-də aidd deyil. Azərbaycanın ikiə bölünməsi ilə bağlı bir sıra tarix hadisələr xatırlanıb. Əsərdə tarixiliyi yoxdur. Tarix hadisələrə ə, yer verilməyib də. 4-də yanlışdır. Götürmürəm. Ayrılıqdan doğan kədər əksini tapsa da nikbin ruh hakimdir. Bu da doğrudur. 1 və 5. Venn diaqramına əsasən Cəlmə Əmədqulzadənin əsərləri ilə bağlı uyğunluğu müəyyən edirik. Qurbanəli bə və Anamın kitabı. Milli birliyin vacib olması fikri deməli əsaslandırılır. Anamın kitabı əsərində A variantı 2-yə aiddir. Bədii gülüşdən məharətlə istifadə olunub. Anamın kitabında qardaşların timsalında, Qurbanəli bə hekayəsində də Qurbanəli bənin timsalında bədii gülüşdən istifadə olunub cə bir variantı epik növdədir. Qurban Əli bəy. Daha sonra e, baxırıq. Bir sıra ictimai məktəblərə yer verilir. Bu ortaq xüsusiyyətdir. Həyat hadisələri, obrazların danışıq və hərəkətlərinin vəhdəti yolu ilə, deməli özəksini tapıbdı. Bilirik ki, bu drama əsərlərində olur, dramatik növdə yazılmış əsərlərdə olur. Bu da Anamın kitabına aiddir. Deməli, 1-ci e, 2-yə A və E, 3-ə B və D. Bu da E variantındadır. Həm lirik, həm də epik əsərlər yazmış sənətçilərdən ibarət zərgəni tamamlayın deyir. Xəqani, Məhəmməd Füzuli, Şah İsmail Xətayi, Natavan yalnız lirik növdədir. Nəsimi yalnız lirik növdə, Qutqaşınlı epik növdə. Məhsədi Gəncəv lirik növdə, Qasımbəy Zakir epik növdə və lirik növdə əsərlər yazıbdı. 69-cu suala baxırıq. Keçən ilin son gecəsi əsərinin əsasən hadisələrin baş vermə ardıcıllığını müəyyən etmək tələb olunur. Anarın ə, deməli, rəfiqəsi Dilarənin direktorun tapşırığı ilə musamirədə oxumağa dəvət eləyir. Tofiq dostları ilə yeni ili qarşılamaq üçün dostlarının birinin evinə gedir. Ana Ana Rüstəmin nişanlısını zəng etməyə razı salır. Bu ən sonda olacaq. Səkinə Həmidə yeni ilə, Həmidəyə yeni ilə onlarla keçirməyi təklif edir. Gülarə Vaqif Həmidənin yanında qoyub gedir. Sonda deməli 3 olacaqdsa, Gülarə Rüstəmdən əvvəl gedir, 5 gələcək. 1-ci başlayacaq səkinənin həmdəni yeni ilə onlarla keçirməyi təklif eləməsinə. O da deyir ki, bu günləri heç görüməmişikdir. Uşaqlar hamısı evdədir. 1-4-lə başlayacağıq. 4-lə başlayıb 5-3-lə bitir. 2-yə baxaq. Tofiq dostları yeni ilə dostları ilə yeni il qarşılamaq üçün dostlarının birinin evinə gedir. 2 rəfiqəsi Dilarəni direktorun təbşirəği ilə müsahimirə də oxumağa dəvət eləyir. 4215 3C variantı. Növbəti suala baxırıq. Səssiz qız poeyması ilə bağlı yanlış fikri müəyyən eləyin. Sara Xaqana ölkəmizin ulduzu kimi təqdim edilir. Bu doğrudur. Sara nişəcətdərindən sonra xalq son günün toplayıaraq ayağa qalxır və düşmən tarmarı olur. Bu da doğru fikirdir. Düşmən şahın gəlişi məcburi şəkildə qanuni bayram kimi qeyd olunur, doğrudur. Xaqan əski şahın bəzətdirdiyi köşkdə əyləmək qərarını verir, doğrudur. İşğalçılara qarşı münasibətdə müxtəlif təbəqələrin nümayəndələri yekdil hərəkət edir. Yekdil, yəni bir ağızdan bərabər birlik nümayiş etdirirlər, amma görürük ki biz olsun tacirlər, din xadimləri işğalçı şaha qarşı əmin nisbət münasibət bəsləyirdilər, ona yaltaqlanırdılar. Ona görə düzgün cavab E variantı olur. 71-ci suala baxaq. Nümunəyə bağlı səf fikird. Bənəvşə tək əmbər zülfün buy verir. Hər yub sərəndə havaya Zeynəb onun ətrin dımağından üzməsin. Əmanət et vadisə bayə Zeynəb. Nümunədə rədif işlənib. Bəli, Zeynəb sözümüz rədifdir. Qoşmanın ilk məndidir. Buy verir. A Zeynəb, daha doğrusu Həvaya B üzməsin, C Səbaya B. ABCB şəklində qafiyələnmiş bir digər qoşma növ bəndidir. Nümunədə inversiya var. Məsələn deyirəm ki, onu nətrin dimağımla üzməsin, əmanət et badi Səbaya Zeynəb. Badi Səbaya əmanət et şəklində olmalıdı. İnversiya deməli var. Zeynəb sözü təkrirdir, deyir. Biz də dedik ki, Zeynəb rədifdir. Zeynəb sözü təkrir deyil, çünki Zeynəb sözündən əvvəlki sözlər bir-birinə həm qafiyədir. Baxaq 72-ci suala. Bakıxanovun Hükmətin Fəzliyət əsəri ilə bağlı səf fikirləri müəyyən edin deyir. İlan, İran ölüm, İranda ölüm ayağında olan bir həkim öz üzüyünü hökmədara göndərərək onun müdrik bir adama verilməsini vəsiyyət eləyir. Bu doğru fikirdir. 1-i çıxıram cavablardan. Şah həcmin vəsiyyətini icra edərkən heç kəsdən ehtiyat etmir, divanələrdən ehtiyat eləyir. 2-ni götürürəm. Şahın verdiyi 3 sual orada olan bir qoca mücibçəsinə cavablandırır. 3 üç doğrudur. 3-ü çıxıram cavablardan. L 2 4 5 Şah vəzri Şahın vəziri üzüyün qocaya verilməsinə etiraz edir. Yanlışdır. Şah üzüyünün kimə çatması ilə bağlı qərarı xalq nöqtəsinə buraxır. Bu da yanlışdır. Növbəti suala baxaq. İblis əsərində öz əksini tapmış əsas məsələlər ədalətsiz müharibələrin törətdiyi faciələrdir. Bir də ki, səbatsız insanların nəfsinin quluna çevrilməsi 1 və 5. Dəli Kür əsəri roman janrındadır. Fikrini təsdiq edir. Tənqidi və nəsiyyətəmiz məzmunu məzmun ilə seçilir. 1 yanlışdır, uyğun deyil. İradəcimli, çox şaxhəlidir. 2 doğrudur. Ziddiyyətli xarakterə malik obrazlar yaradılıb. Uyğun deyil. Əm. Üzərstra üçü silməkdən hamısını sildim. Üçü çıxıram cavablardan 2 5 qalır. Xa, ə, deməli. Oy, bu da yanlış. Deməli 1-i çıxdıq, 3-ü çıxdıq. 2 4 və 2 5-ə baxaq. 4-də deyir ki, təsir və təkli əsasında yazılıb epik növdədədir deyə. Bu da doğrudur C variantı. Bu günün sonuncu sualını izah eləyirik bu video ilə bağlı. Çünki videonun həcmi genişlənir. Nizami Gəncəvinin Sultan Sənzər və Qara əsərinin götürülmüş beytinin izahi ilə bağlı uyğunsuzluq. Zalımlığın bəllidir, işin peşən talandır, sən ki hindili quldursan, türk olmağın yalandır. Şahın zalımlığı, talançılığı vurğulanır, onun türklükdən uzaqlaşdığı diqqətə çatdırılır. Bu uyğundu. Dedi ey gözbəl qarə söylə filan gecədə filankəsi kim vurdu yaşadığın küçədə. Kəfli bir darğanın ə, qarıya qarşı əsasız ittihamı öz əksini tapıb doğrudur. El şahı el şahlıqda çatmasan olurcan qəlbim kebab qiyamətin günündə çəkilər səndən hesab qarı demək istəyir ki, əgər şah onun köməyinə çatmasa o qısası qiyamətə qoymayacaq. Burada qarı demir mən səndən qısas alacam deyir ki, <coughs> səndən bu elədiyin ədalətsizliklərin, haqsızlıqların Deməli hesabı soruşulacaq. Özün qısasa özüm qısasalacağam demir. Ona görə elə düzgün cavab olur C variantı. İzahımız bu qədər. Videosun üçün faydalı olsa, kanala abunə olmağı və videonu bə bəyənməyi, eləcə də paylaşmağı. Salam əziz şagirdlər. İndi isə ədəbiyyatdan Dövlət İmtahan Mərkəzinin sınaq imtahanında istifadə etdiyi sualların ikinci hissəsinin izahına baxırıq. 76-cı sualda deyir ki, Karoğlu ilə Bolubey qolunu əsasən uyğunluq Hasan Paşa Ərəb Reyhan Bolubey. Deməli, Hasan Paşa istəyirdi ki, iki qoşun başçısını qızışdırıb Köroğlu'nun üstünə göndərsin, özü ilə baxır da getsin birə C variantı. Ərəb Reyhan istəyirdi ki, Köroğlu'nun üstünə, deməli, digər qoşunların başında dayananlardan biri Köroğlu'nun başın qatsın özü sonra iş işə başlasın. 2-yə A variant uyğun gəlir. Bolubə isə istəyirdi ki, Koroğlu'nun üstünə hamdan qabaq özü gedib işi tək başına görsün, obli paşaların adı çıxmasın. 1-ə C variantı, 2-yə A, 3-ə B variantı. Deməli, 76-cı sualda düzgün cavab oldu B bəndi. Sayət sözləri ilə bağlı yanlış fikirləri müəyyən edin. Həm nəzm, həm də nəsrlə olur. Bilirik ki, sayət sözlər yalnız nəzmdən olur. Əsasən qoynçuluqla məşğul olan insanların nəğməsidir, bu doğru fikirdir. Şifahi xalq ədəbiyyatının ən qədim janrlarından biridir. Bəli, nəğmələrin tərkibinə daxildir, bu da doğrudur. Özünə məxsus musiqi havası var. Biliriki, nəğmələrin havası olmur. Hava yalnız mahnılarda olur, 4 səhftir. Adətən çoban və sağcıya müraciətlə oxunur. Sağcıya müraciətlə oxunan nəğmələrə biz sağın nəğmələri deyirik, bu da yanlışdır. 1 4 5 D variantı. Nəbət sual Vaqifin Hayr ki yoxdur qoşması ilə bağlı səhv fikirdir. Əsərdə ictimai mətləblər geniş şəkildə tapıb. Doğrudur. Kənd gözəllərinin yoxsul görkəmliyinin təsviri təəssüf hissi ilə verilib. Bu da doğrudur. Şairin dərin kədər və təəssüf hissi ifadə olunur. Şair sonuncu bəzdə İbrahim Xəlil Xanə müraciət edərək ondan saraya qayıtmalarını xahiş eləyir. Bu yanlış fikirdir deyir ki, Vaqif Akdan dilər lütfi kərəmlər, belə yerdə qalan və vallah vərəmlər, yenə ya da düşdü. Bizim sənəmlər getməyin binası aidki yoxdur. Burada İbrahim Xəlilxana müraciət yoxdur. 79 hansı fikir nöqtələrinin yerinə yazıla bilməz? Necəb bəy Vəzirovun nisbət-i Fəhrəddin əsərində sujet yeniliklə köhnəliyə mübarizəsi üzərində qurulub. Bəli, yeniliyi Fəhrəddin bəy və Səadət xanın təmsil edir, köhnəliyi isə Rüstəm bəy, Mələx xanım kimi obrazlar təmsil edir. Hadisələr bir ailə çərçivəsində cərəyan edir. Fikiri yanlışdır. B variantı. 80 C. E, Ədizim Şirvaninin Qafqaz müsəlmanlarına xitab əsəri ilə bağlı səhv fikir. Qafqazın hörmət sahibi olan insanlarına müraciətlə yazılıb, bəlidir. Assalam ey əhali Qafqaz, ey rəysanü sahibi əhsas. Şair geriliyin və digər mövcud problemlərin səbəbini elimsizlikdə görür, doğrudur. Müəllif fərathat və avamlığın əsəri olan xalqın halı ilə barışmır, doğrudur. Xalqın mövcud problem mövcud problemləri əksini tapdığı kimi bu problemlərdən çıxış yolunu göstərir. Bəli, elmdə, təhsildə görür problemin çıxış yolunu. Elimsiz insanların mətbuata biganəliyi tənqid olunur. Əsərdə mətbuatla bağlı məsələlər yer almayıb varianta. Qazanbəy oğlu Uruz bəyində ustaq olduğu boya əsə haid hadisələrin düzgün ardıcıllığı. Ova getməyə təşəbbüsü irəli sürülür. Düşmənlər Uruzu əsir alır. Burla Xatun ovdan qaydənə Qazanxanı qarşılayır. Ova getməyə təşəbbüsü irəli sürür və düşmənlər Uruzu əsir alır. Arasında baş verən hadisə Qazanxan düşmənlə döyüşəndə gözündən yaralanır. Bu sona doğrudur. Biri çıxırıq cavablardan. Burla Xatun oğlunun taleyi üçün narahat olur. Bu Uruzun əsirliyindən sonra baş verir ikini. Deməli, uyğun hesab eləmirik, ikini cavabdan çıxırıq. O Uruz yağının nə olduğunu atasından soruşur. Bəli, ova getmə təşəbbüsüylə düşmənlər Uruzu əsir alması hissəsində yer alır bu. Düşmənlər Uruzu əsir alır. Burlar xatun ovdan qayıdan Qazan xanı qarşılayır burada. Qazan xan e, deməli Bu iki hadisənin arasında bəylər deyir ki, o oğlan uşaqları bir az ürkək olur, bəlkə də anasının yanına qaçıbdı. Qazılxanda burda oğlunu necə cəzalandıracağı barədə fikrə düşür 3 və 5 e variantı. Venn diaqramının əsasının uyğunluq, sığmazam və məni canım nusandırdı qəzəli. Baxaq. Lirik qəhrəman saf və dərin məhəbbətlə sevən aşiqdir bu, deməli canım nusandırdı qəzəlinə aiddir. C-yə E variantı. Sonuncu bəytdə təxəllüs işlənib, hər ikisində təxəllüs işlənib, 3ə D variantı ortaq cəhətdir. Bütün yaradılmışlara aid hər bir şeyin ə, lirik qəhrəmandə təcəllə etdiyi öz əksini tapır. 1-ə C variantı uyğundur. Əruzun Gərcəz bəhrində yazılıbdır. Bu da Sığmazam qəzəlinə aiddir. Bütün beytlərdə daxili qafiyələrdən istifadə olunub fikri heç bir əsərə aid Məli, BC, e, deyil. Deməli 1a, b c, 2a, e, 3a, d düzgün cavab c bəndi olacaq. 83 Cəfərcəbbarovun Oktaylo əsəri ilə bağlı o doğru fikirləri müəyyən edirik. Xaspolat Azərbaycan səhnəsinin səbəb-nəticəylə bağlıdır. Xaspolat Azərbaycan səhnəsinin çaresiz vəziyyətdə olduğun oqtaya çatdırır. Oqtay səhnəyə geri dönür. Oqtayın səhnəyə geri dönməsinin səbəbi bacısının çətin vəziyyətdə olması idi. Bacısına deyir: "Yaşamağa bir yer verin." Mən səhnəyə dönərəm. Firəngiz Oqtayın oyununu bəyənir, onda Oqtaya görməyə arus yaranır, iki doğrudur. Teatr işçiləri çıxıb gedirlər, Oqtay dekorasiyaları özü qurmalı olur, bu da doğrudur. Oqtay milli teatr yaratmaq istəyir və buna görə də qubernatorun yanında işləmək təklifi onu maraqlandırmır, imtina edir. Meydanda tək qaldığını görən Oqtay ürəyini açmaq üçün həqiqi dost axtarır. Səməd bəy gəlişi onu çox sevindirir, bu da yanlışdır. 234. Akhundzadənin Aldanmış Kəvacı bəsəri ilə bağlı doğru fikirlər. Fırıldaqçılıq və ağamçılığın təyininə xüsusi yer verilməşdir. Bu yanlış fikirdir. Deməli bu aiddir Monsieur Jordan əsərinə. Müəllif ölkənin mədəni tərəqqisi barədə niyyətini maarifçilik mövqeyindən əks etdirib. Doğru fikirdir. 2-ni seçirik aha sonra. Hakimiyyətə gətirilən şahlar xarakteri və davranışlarına görə oxşardılar. Yusuf Sərrac və Şah Abbas tamamilə fərqli xarakterdədillər. Dövlətə idarə etmə yanaşmaları fərqli idi. Şahlıq rejimi kəskin tənqid olunub. 4 doğrudur. Saray əyanlarının satirik obrazları yaradılıbdı. Bəli, Sərdər Zamanxan, Müstəffiqəhya kimi obrazların burada satirik obrazları yaradılıb. Düzgün cavab 2, 4 və 5. Sabirin neylərdi ilahi əsəri ilə bağlı yanlış fikirləri müəyyən edin. Şair cəmiyyətdəki haqsızlıqlara qarşı etiraz səsini ucaldır. Bu doğru fikirdir. İnsan taleyilə amansız rəftarlardan söz açılır. Bu da uyğundur. Şair bəşəri dəyərlərin qoruyucusu mövqeyində dayanır. Uyğundur. Müstəmləkətçilik siyasəti ifşa edilir. Bu uyğun deyil. Xalqın azadlığını heç nə ilə əvəz etməyin mümkün olmadığı göstərilir. Bu da uyğun deyil. Düzgün cavab 4 və 5. Şəhriyarın Türkün dili əsəri ilə bağlı doğru fikirlər. Şair ana dilini başqa dillərə qatmağa qatmağın şeirə yoruculuk gətirdiyini vurğulayır. Bu uyğundur. Türk dilinin digər xalqların sənətçilərinin də yaradıcılığına təsiri vurğulanır. Uyğundur. Fars dilindən gəlmə sözlərin ana dilli şeirə şirinlik qatdığı nəzərə çatdırılır. Yanlışdır. Elə adı ilə baxanda Türkün dilə. Burada fars dilinin ana dilinə şirinlik gətirəcəyi bir fikir ola bilməz. Sabirin fars dilində də məharətlə şeir yazması təqdir edilir. Bu da yanlış fikirdir. Sabirin adı çəkilir, amma onun fars dilində şeir yazmasının söhbət getmir. 1 və 2. İsmail Şıqlının Namərd Gülləsi hekayəsi əsasında uyğunluğu müəyyən eləyin. Deməli, qatili xalq cəzalandırır. Uyğun gəlmir. Namərd adama edilən yaxşılıq xeyir gətirməz. Əsərin ideyasıdır. Xeyr xəx əmələ xəyanətlə cavab verilir. Bu da əsərin problemidir. 1c 2b. İzahımız bu qədər. Növbəti videolarda görüşərik hələlik.